Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Astaranın ucqar, şəfalı dağlarından evinizə əsil vitamin immunun gücləndirici təbii bal gətiririk. Peşəkar arıçı Aslan'a sifariş etmək üçün aşağıdakı nömrələrdən müraciət edə bilərsiniz. Çatdırılma pulsuzdur. Ermənistanın müxalif qüvvələri Başnazir Nikol Paşinyanla haqq-hesab çürütməyin qanuni yolunu tapa bilmir. Paşinyan və komandası neçə vaxtdır istifa tələbini ümumiyyətlə ciddiyə almır və ölkə gündəmini özü diktə eləməyə çalışır. Çünki xalqın əksəriyyətinin istifaya laqeyd olduğuna artıq özü üçün əminlik hasil edib. Başqa sözlə, əhalinin böyük bir kəsimi radikal müxalifətin səmmiliyinə inanmır və sonuncunun fəallaşmasını ilk növbədə hakimiyyət hərisliyinə bağlayır. Yada salaq ki, Nikol Paşinyan neçə vaxtdır siyasi oponentlərə erkən parlament seçkiləri keçirib, yeni baş nazir müəyyənləşdirməyi təklif edir. Özünə və elektorata əmin olmayan müxalifət isə buna qarşıdır və belə görünür Sorosçu baş naziri qeyri-konstitusion yolla devirməkdə israrlıdır. Ölkədə Paşinyanı öldürməyə çağıran vərəqələrin yayılması buna növbəti sübutdur. Lakin o da var ki, hüquq mühafizə orqanları, ordunun qalıqları hələ ki baş nazirə sədaqətini qoruyub saxlayır ki, bu da saray çevrilişini əngəlləyən mühüm faktorlardandır. Ermənistanın baş naziri Nikol Paşinyanın daxili siyasi arenadakı son hərəkətlərini yalnız belə adlandırmaq olar: vabank etmək. Bunu erməni siyasi texnolog Karen Köçəryan yerli mediyaya açıqlamasında ölkədəki ictimai-siyasi durumu şərh edərkən bildirib. Fikrimcə, Paşinyanın öz tərəfindən erkən seçkiləri təşkil etməyə və keçirməyə hazır olmasını səsləndirməsi tamamilə məcburi bir addımdır. Üstəlik, düşünmürəm ki, bugün ölkədə daxili siyasi gündəmi məhz o diktə edir. Diktə edən qüvvələrin rolunda digər, daha çox da pərdə arxasında olan aktyorlardır, deyə Köçəryan ehtimal edib. Yada salaq ki, bu fonda Ermənistanın keçmiş prezidenti Robert Köçəryan intriqalı bir bəyanatla çıxış edərək erkən seçkilərə qatılacağını bildirib. Siyasi texnologa görə bu bəyanatda iki əsas mesaj verilib. Birincisi, siyasi mühitə ünvanlanıb, ikincisi isə ilk növbədə Köçəryanın öz tərəfdarları üçündür. Yanvarın 27-sində o, özünə bağlı mətbuata verdiyi müsahibədə ölkədəki növbədən kənar parlament seçkilərində komandası ilə iştirak etməyə hazır olduğunu və üstəlik bu seçkilərdə qələbəsinə inandığını bildirib. Köçəryanın erkən seçkilərin keçiriləcəyi təqdirdə ona hazır olmasını bəyan eləməsi bütün siyasi mühitə ən əvvəldə Serj Sarkisyana ünvanlanıb. Erməni ekspert fikrini belə tamamlayıb: Köçəryan bu seçkiləri qazanmağa hazır olduğunu söylüyor və onun öz şanslarından danışarkən sözlərini diqqətlə seçməsi ən azından niyyətlərinin və bu istiqamətdə görülən işlərin ciddiliyindən xəbər verir. Bundan əlavə onun mesajı hamıdan çox öz tərəfdarlarına yönəlib. Məqsəd onları səfərbər etməkdir. Əlavə edək ki, hazırda özünü Rusiya prezidenti Putinin dostu kimi təqdim edən Robert Köçəryanın bütövlükdə Qarabağ klanının nüfuzu ölkədə çox aşağıdır. Çünki bu klanın 20 illik hakimiyyəti dövründə erməni əhalinin güzəranı pisləşməklə bərabər korrupsiya, rüşvətxorluq, talançılıq pik həddə çatıb. Dağlı Qarabağ probleminin maksimalist tələblər əsasında süni şəkildə uzadılması da öz yerində. Bu uzadılmanın ağır nəticələri isə 3 aydır ortadadır və Xocalı hərbi canisi və onun bandası buna görə yaxasını kənara çəkə bilməz. Xocalı canisi Köçəryan Ağdamın işğalı ilə bağlı qeydlərində 4 iyun hadisələrinə toxunub. Hərbi ekspert Emin Həsənli Ağdamın işğalını o dövrdə yaşanan xəyanətlərlə də əlaqələndirir. İyulun 23-də Ağdam rayonunun işğalından 26 il ötdü. 1993-cü il iyulun 23-də Ermənistan ordusu Qarabağın mərkəzində yerləşən Ağdamın böyük hissəsini işğal edib. Ağdamın bir şəhər və 80 kəndi ermənilərin əlinə keçdi. Rayondakı 38 kolxoz safxozun 26-sı, 129 səhiyyə obyektinin 105-i, 108 məktəbin 74-ü, 271 mədəniyyət evinin 199-u, 24 kenti təşkilatı, 67 idarə müəssisə, 17 məscidin 14-ü işğal altında qaldı. Bu işğal rayona 13 milyard 135 milyon ABŞ dolları məbləğində ziyan vurub. Ağdam şəhəri onun qədim keçmişin şahidi olan çox sayda tarixi abidələri, mədəniyyət, memarlıq nümunələri, keçmiş SSR-də birinci, dünyada ikinci olan Çörək Muzeyi düşmən tərəfindən vəhşicəsinə dağıdılıb.
Ağdam düşmənlə döyüşlərdə 6000 şəhid verib, onlardan 16-sı milli qəhrəmandır. İşğal nəticəsində rayonun 160 min nəfər əhalisindən 143 min nəfəri öz ölkəsində məcburi köçkünə çevrilib. Bu fikirləri Telegraf.com-a politoloq Rasim Ağayev Ermənistanın həbsdə olan sabiq prezidenti Robert Köçəryanın azadlığı buraxılmasını şərh edərkən deyib. O bildirib ki, Ermənistanın başnaziri Paşinyan və onun ətrafında olan qüvvələr artıq Moskva ilə yollarını ayırdığını nümayiş etdirir. Yəni onların yolu qərb istiqamətindədir. Köçəryan da Moskvanın Ermənistanda olan ən etibarlı adamıdır. Sözsüz ki, başqaları da var. Paşinyan və komandası Köçəryanı izolyasiyaya salmaqla faktiki Ermənistandakı Rusiya pres siyasətçi göstərdilər ki, zaman dəyişilib. Artıq Ermənistan üzünü qərbə tutub və irəliləyəcək. Moskvada özünə xas olmayan hadisələr özünü göstərir. Açıq nümayiş etdirirlər ki, belə olmayacaq. Açıq deyirlər ki, Ermənistanı Moskva yaradıb. Sizin taleyiniz Moskva ilə birgə olmaqdan asılıdır və Köçəryan azad olunmalıdır. Mənim Moskvada olan erməni tanışım deyirdi ki, indiki erməni hakimiyyətinə bağlı şəxslər küçələrdə açıq deyirlər ki, biz Moskva ilə qurtarmışıq, üzümüzü qərbə tutacağıq, oradan dəstək alıb Qarabağı saxlayacağıq, Türkiyə ilə də sərhəd problemini həll edəcəyik. Beləcə Ermənistan yaxın şərqdə güclü və müstəqil dövlətlərdən biri olacaq. Yəni biz Moskvanın nəzarətindən çıxırıq. Ermənistanda belə söhbətlər gedir. İndi söhbət ondan gedir ki, Paşinyan və komandasının siyasi hakimiyyəti nə qədər çəkəcək. Mütəxəssis vurğulayıb ki, Köçəryanın həbsdən azadlığa çıxması Rusiyanın tələbindən sonra baş verib. Onu həbs etmək faktiki Moskvaya sataşmaq idi. Bir var sən mənim adamımın siyasətə daxil olmasına imkan vermirsən, ona mani olursan. Bir də var onu həbsxanaya salıb mənim oradakı mövqeyimi zəiflədirsən. Köçəryanın azadlığa çıxması onun hakimiyyətə gətirilməsi ilə bağlı deyil. Rusiyanın orada özünün adamları, agenturası, siyasi qüvvələri var. Sadəcə Ermənistan Paşinyanın yolu ilə getsə, vəziyyəti güclü şəkildə zəifləyəcək. Politoloq bildirib ki, hazırda Serj Sarkisyanın da vəziyyəti pis olacaq. Hazırda onu istintaqa dəvət ediblər. Nəzərə almaq lazımdır ki, Ermənistanda hakimiyyəti götürən qüvvələr özbaşına deyillər. Onlar faktiki olaraq qərbin adamlarıdır. Onların sözü ilə oturub dururlar. Konkret ABŞ-ın dediyi ilə. İrəvanda hər kəs bilir ki, bu adamlar gecə-gündüz ABŞ səfirliyində qonaqlıqda olurdular. ABŞ-ın Ermənistandakı səfirliyi yaxın şərqdə ən böyük səfirlikdir. Mindən çox əməkdaşı var. Səfirliyin əməkdaşlarının çoxu da ABŞ ermənilərdir. Orada faktiki hakimiyyət zəifləyib. Real hakimiyyət ABŞ səfirliyinin əlindədir. Köçəryan yazır ki, Ağdamı hücum edəcəkləri haqqında Ermənistan hökumətinin xəbəri yox idi. Əməliyyat iyulun ortaları başladı. Ağdamın mərkəzinə girib orada yerləşən Azərbaycanın hərbi qərargahı ilə kəllə-kəlləyə gəlmək fikrimiz yox idi. Ona görə şəhəri boşaltmaq üçün manevr etdik. Əvvəl şəhəri cənubdan və şimaldan əhatə edib xəbər göndərdik ki, bu günlərdə hücuma hazırlaşırıq. Əhali panikaya düşüb şəhəri tərk etməyə başlamışdı. Şəhərin ətrafında xırda atışmalarımız olurdu və 23 iyul tarixində biz Ağdama daxil olduq. Telefonumuz susmurdu. Ermənistandan nə qədər adam zəng vurub bizdən nə baş verdiyini soruşurdu. Ermənistan parlamentinin sədri Babken Ararxsyan mənə zəng vurub əsəbi halda qulaq as, bilmək istəyirəm, orada nə baş verir? Azərbaycan qəzetləri yazır ki, erməni separatçıları Ağdamı tutublar. Siz indi hardasınız? Yox, elə bir şey baş verməyib, sadəcə burada 1-2 təpəni tutub, oturub şəhəri müşahidə edirik. Nəyə görəsə cəmaat Ağdamı tərk edir, dedim. Sizin orada nə etsiniz azıb, beynəlxalq birlik gözləyir, biz nə vaxt Kəlbəcəri qaytaracağıq, siz isə Ağdama girmişsiniz. Dedim, yox əşi, biz heç ara girməmişik, sadəcə qarşı tərəfdən artiller ateşi oldu, biz də onu susturmaq üçün biraz irəliləmişik və salam. Babkena yalan söylüyordum, halbuki sözləri ona Ağdamı mərkəzindən deyirdim, onunla dost idik, aldatdığıma görə pis olmuşdum. Azərbaycanda 4 iyunda hakimiyyətə üsyan oldu, ara qarışdı. Bir dəfə onda Kəlbəcərdən çıxmaq məsələsi müəyyən qədər arxa plana keçdi. Sonra isə 1993-cü ilin 29 iyulunda BMT-nin 853-cü qətnaməsi qəbul olundu və beynəlxalq diqqət Ağdama yönəldi. Kəlbəcər arxa plana keçdi. Ağdamdan sonra Füzulini, Cəbrayılı, Qubadını, Zəngilanı, Horadizi ələ keçirdik. Hər dəfə tutulmaz rayonlardan qalan silahlarla növbəti kəndlərə, rayonlara hücum edirdik. Hərbi ekspert Emin Həsənli yeni müsavata həmin dövrdə baş verən prosesləri aşağıdakı kimi şərh edib. Əvvəla deyim ki, Ağdamın müdafiəsi istiqamətində çox işlər görülüb. 1988-93-cü illərdə baş verən müharibənin ağırlığı Ağdamın üzərinə düşüb. Çünki həm Ağdam o zonada yerləşən ən böyük rayon idi, həm də proseslərin mərkəzində dayanmışdı. Ən çox şəhid, əlil, milli qəhrəman Ağdamdan olub. Ağdam
Ermənilər özləri öz torpaqlarını müdafiə edirdilər. Könüllü batalyonlar var idi, düzdür. O zamanki hakimiyyət ordu yaratmağa imkan vermirdi. Moskva və onun əlaltıları da buna mani olurdu. Ermənilər silahlandırır, bizimkilərin isə quş tüfənglərini belə əllərindən alırdılar. Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.